Höfsan və Yasamal yaşayış komplekslərində inşa edilən binalarda hərbiçilər üçün nəzərdə tutulan mənzillər istifadəyə verilib. Prezident İlham Əliyev hər iki yaşayış kompleksindəki mənzillərlə tanış olub. Dövlət başçısının Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə 2011-ci il tarixli fərmanına əsasən 20 il və daha çox qüsursuz xidmət edən hərbi qulluqçular dövlət vəsaiti hesabına mənzillə təmin olunur. İndiyədək 2208 hərbiçi bu təşəbbüsdən faydalanıb. Yeni 2022-ci ili daha 130 hərbiçi ailəsi öz mənzilində qarşılayacaq. Onlardan 48-i Mənzil İnşaatı Dövlət Agentliyinin Höfsan Yaşayış Kompleksində mənzillə təmin edilib. Dövlət başçısı Höfsan Yaşayış Kompleksindəki mənzillərdə yaradılan şəraitlə tanış olub. Sonra Prezident İlham Əliyev Midanın Yasamal Yaşayış Kompleksinə gəlib. Bu kompleksdə isə 82 hərbiçi ailəsinə mənzil verilib. Mənzillər tam təmirlidir, mətbəx mebeli ilə təchiz olunub.